Bizim lehimizə verilmiş məhkəmə qərarı icra edilmir. Məhkəmə icraçıları da buna göz yumur. Onlar da kimə şikayət etmək olar? İcra haqqında qanuna görə məhkəmə qərarlarının icrası icra qurumlarına həvalə olunubdur və qanunvericiliyə görə də məhkəmənin çıxardığı qərarlar, qətnamələr, hökmlər dövlətin adından çıxarılır və onun icrası məcburi xarakteri daşıyır. Ona görə də həmin qətnamənin icra edilməməsinə məsuliyyəti icra qurumları daşıyır və həmin vətəndaş yaxşı olardı icra qurumuna müraciət eləsin və haqqını tələb eləsin və həmin qərarın icra olunmasını tələb eləsin.